Millət vəkili Fəzail Ağamalı ilə telefon bağlantımız olacaq. Fəzail bəy bizi eşidirmi? Salam, sabahınız xeyir Fəzail bəy. Salam, sabahınız xeyir. Fəzail bəy, biz bu amnistiya aktı ilə bağlı sizin fikrinizi almaq istəyirik. Zəfər günü ərəfəsində amnistiya aktının verilməsinin səbəbi hansıdır? Hansı səbəblərdən doğur? İlk növbədə Cənab Prezident tərəfindən Milli Məclisə təqdim edilən amnistiya aktı Azərbaycan dövlətçiliyinin fəlsəfəsinə söykənir və Heydərəli humanizm ənənəsinin davamı kimi qiymətləndirilməlidir. Digər bir tərəfdən 44 günlük vətən müharibəsinin noyabrın 8-də qələbə ilə bitməsi Azərbaycan millətinin şərəf tarixidir. Bu bizim üçün ən müqəddəs günlərdən biridir və bayramdır. Ona görə də Cənab Prezident eyni zamanda bütün Azərbaycan xalqı ilə bərabər bu cür müxtəlif səbəblərə görə məhkumur həyatını yaşayanlara bu humanizm addımını atmaqla minlərlə ailəyə sevinç gətirdi. Və onlar da artıq qələbə bayramını qapalı həbsxanalarda deyil, öz ailələri ilə bərabər, bütün millətimizlə bərabər qeyd edəcəklər və bu heç şübhəsiz ki, çox ciddi və əhəmiyyətli bir hadisə kimi məhkum ailələrinin böyük sevincinə səbəb olacaqdır. Bəs kimlərə əhatə edəcək ümumiyyətlə bu amnistiya aktı? Qanun layihəsində bununla bağlı təsdiqat qoyulubdur. Çox sayılı insanlarımız bununla yaralanacaqdır. İlk növbədə mən onların ən vacibləri üzərində dayanmaq istəyirdim. Azərbaycanın ərazi bütövlüyü və sevinirliyi uğrunda döyüşən, əlil olan insanlara, onların yaxın qohumlarına, şəhid olanların yaxın qohumlarına və eyni zamanda təbii ki, bu 44 günlük müharibədə böyük fədakarlıq göstərən, qəhrəmanlıq nümunələrini ortalığa qoyan insanların ki, hansısa bir səbəbdən bu və ya digər şəkildə yaxınlarının məhkumluq həyatına son qoyulması da nəzərdə tutulur. Erməni faşizm tərəfindən 48-52-ci illərdə zorakılığa məruz qalan Qərbi Azərbaycan soydaşlarımızın özlərinə, digər tərəfdən Çernobıl əlillərindən özlərinə, Çernobıl iştirakçılarına, böyük vətən müharibəsində, beynəlmələr döyüşlərdə iştirak edənlərin yaxınlarına və həm də analara, qadınlara, sonra tək uşağı olan insanlara və bütün bunlar əlbəttə geniş coğrafiyanı əhatə edir və əvvəlki 7 amnistiya aktından fərqli olaraq daha böyük insanları əhatə etməklə bərabər humanizm baxımından xüsusi olaraq diqqəti cəlb edir. Fəzal bəy, bəs biz bilirik ki, amnistiya dedikdə təkcə həbsdən azad olma nəzərdə tutulmur, azad etmə nəzərdə tutulmur. Bəs bəzi cərimələr də silinə bilərmi bu münasibətlə? Bəli, bəli. Onlar da var. İnzibati baxımdan, deməli, bu və digər şəkildə cəza alanlar da, bunlar da var. Ancaq hansı kateqoriyalar, deməli, bu amnistiya aktına düşmür? Demək istəyərdim ki, ictimai təhlükə yaratmayan məhkumlara bu amnistiya aktı tətbiq olunacaqdır. Daha ağır cinayətlər törədən, ictimai təhlükəsizlik yarada bilən və eyni zamanda dövlətə xəyanətlə bağlı, bax, bu cür ağır məhkumluq həyatını yaşayanlara bu amnistiya aktı şamil edilməyəcək. Aydındır. Təşəkkür edirik Fəzali bəy, bizə qoşulub məlumat verdiyiniz üçün çox sağ olun.